Rəşad bəy, o qədər həvəslə və pozitiv istiqamətdə danışırsınız ki, mənfi istiqamət suallar ünvanlamaq istəmirik, amma zərurətdən yaranır. Məsələn, internetin sürəti ilə bağlı danışaq. Bugün Azərbaycanda kimi danışdırsan, 5 nəfərdən biri deyəcək ki, hə, internetin sürətində müəyyən problemlər var. Gəlin, görülən işlərdən danışaq və bu problemin kökündən, həllindən söhbət açaq. Bəlkə də problem deyil, sadəcə onu qane eləmir. Bəlkə də, indi bilmirəm, siz məsələ necə izah gətirəcəksiniz? Aydın bir. Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi olaraq, biz də internetin bugün Azərbaycanda sürətindən razı deyilik. Əslində, gəlin götürək buna bir vətəndaş yanaşması kimi. Hər birimiz ya bir ailə üzvüyük, ya ailə başçısıyıq. Təbii ki, internet bizim gündəli həyatımızın bir hissəsidir. Yəni, bunu danmaq mümkün deyil. Eyni zamanda mən sizinlə razıyam ki, bəlkəm də problemdən daha çox problemin həll olunması istiqamətində nə işlər görülür cavabı, yəqin ki, sizin üçün və tamaşaçılar üçün daha maraqlı olacaq. Və mən sizə deyim ki, əslində problemi anlamaq lazımdır. İnternet deyəndə burada iki, yəni dünya praktikasında iki əsas məsələ var. Hansı texnologiyadan istifadə edilir ki, sürətli, sabit, geniş zolaqlı internet təmin olsun və tariflər nə qədər əl çatandır? İki məsələ var. Gəlin baxaq bizim reallığımıza. Hal-hazırda Azərbaycanda səhv etmirəmsə təxminən 70% istifadəçi, internet istifadəçisi söhbət gedir sabit internet istifadəçilərindən, evlərdə, ofislərdə. Bunların internetin texnologiyası köhnə DSL texnologiyasıdır. Hamımızın tanıdıq o ADSL texnologiyası. O texnologiya köhnəlib. Onun maksimal sürət tutumu təxminən saniyədə 10 megabitdir. Bu da açığı indiki müasir tələblərə bir o qədər də uyğun deyil. Eyni zamanda bu texnologiyaların dəyişməsi üçün, yeni texnologiyanın gəlməsi üçün də böyük investisiya lazımdır. Hal-hazırda bizim nazirliyimizin nəzdində fəaliyyət göstərən Aztelekom və Baktelekom şirkətləri və eyni zamanda bazarın iştirakçısı AzərOnline şirkəti öz şəbəkələrini genişləndirərək Azərbaycanda geniş bir layihəyə başlayıblar. Fiber optik xətlərin çəkilməsi. Qısaca mən deyim ki, o fiber optik xətlərin özə yeni GPON texnologiyasına. Bu nə deməkdir? Bu o deməkdir ki, GPON texnologiyasından çəkilən fiber optik xət vətəndaşa telefon, televiziya və internet imkanının üçünü birində yaradır. Yəni, o xət artıq son nəticə itibarilə o üç xidməti yaratmağa həmin o evdə ya şirkətdə imkan verir. Təbii ki, dediyim kimi, buna böyük bir investisiya lazımdır və bizim nazirliyi və nazirliyin qurumları artıq bu investisiyanın qoyuluşuna başlayıblar. Özü də vurğulayım, təkcə dövlət məsələləri olaraq yox, həm də dövlət özəl tərəfdaşlığı sayəsində. Bu da bilirsiniz ki, bəlkə də ən vacib müasir tələblərdən biridir. Və hal-hazırda mən deyirəm ki, 21-ci il ərzində 150 min ev təsərrüfatına, Azərbaycanda ümumi 150 min ev təsərrüfatına artıq həmin o fiber optik xət çəkilib. Yəni, onların o internet təminatı artıq ya verilib, müasir, və yaxud da verilmək imkanı yaradılır. Orada sürətdə fərqlisi olunur? Əlbəttə. Bizim hədəfimiz ondan ibarətdir ki, minimal sürət saniyədə 25 megabit olsun. Yenə deyirəm, hədəf bundan ibarətdir. Nəticə itibarilə hər bir evə, hər bir ofisə internetin verilməsi o müəyyən özəl şirkətlə tənzimləyəcək. Amma düşünürük ki, bu, həmin o infrastrukturun verdiyi imkandır.